Her birinize hoş geldin diyelim. Bildiğiniz gibi Respublikamızda 4 boyat kendi var. Çekecek video. Biri Neftalan boyat kendi, ikincisi Uzak boyat kendi ve diğerleri de başka rayonlardadır. Ve ben de dedim ki bu güzel bir teşebbüsle Neftalan rayon kentler İdman İdarası tarafından teşebbüsleri sürdük. Boyat kent tam orta Neftçala rayon Boyat kent tam orta məktəbin komandasıyla Ucar rayon Boyat kent tam orta məktəbin komandasının yoldaşlıq görüşünün keçirilməsi planlaşdırılmışdır. Bu gün də bu yol görüş baş tutur inşallah. Qonaqlarımız əziyyət çəkiblər Neftçala rayonuna gəliblər. Və bir daha sizin hər birinizi salamlayıram. Və bildiyiniz kimi bu yıl ümumi lider Heydər Əliyevin 100 illik ərəfəsində, 100 illik ərəfəsində tədbirlər keçirilir. Və mən qeyd edim ki, bugünkü tədbir şəhidlərimizin əziz xatirəsində həsr olunmuş bir tədbirdir, bir görüşdür. Bunu öndər ümumi lider Heydər Əliyevin və şəhidlərimizin əziz xatirəsini bir dəqiqə ala sükutla yad etməmizə xahiş edirəm. Salam əziz qalib ölkənin qalib gənzləri, hər birinizə uğurlar arz edirəm. Qarşıdan gələn Novruz bayramınızı təbrik edirəm. Azərbaycanımız daim desin, gülsün, firavan həyat yaşasın. Bir xoş xəbərini eşitdim ki, qazimizin toyudur bu gün. Bu da bir xoş bir təsadüfdür. Daim Azərbaycanımıza belə günlər qismət olsun. Güclü olan yox, dostluq qazansın deyə. Hər birinizə uğurlar arz edirəm. Təşəkkür edirəm, sağ olun. Bugünkü tədbirimizdə
Kənd icra nümayəndəsi İradə müəllim iştirak edir. Məktəbin direktoru müavini Anar müəllim iştirak edir. İstəyirdik ki, gənclərimizə xoş gəlmisiniz. Buyurun. Mən də gənclərimizə xoş gəlmisiniz deyirəm. Bu dostluğumuz bizim uzun müddətli olsun. Yaxın günlərdə düz gələrsə biz də gedib sizin kənddə iştirak edəyərik. Sizə xoş gəlmisən deyir. Bayramınızı təbrik edirəm. Uğurlar arzulayıram. Sağ olun. Çox sağ olun, Anar müəllim. İndi isə yarışımıza başlayaq. Mən xahiş edirəm ki, burada yoldaşlıq görüşüdür. Heç bir problem yaşanmaz inşallah. Hər bir iki komandaya uğurlar arz edirəm. Buyurun. Thank you.
Boştu, kral boştu. Aşar. Sen de bu. Bele bele franeto. Diyan uşaqlar, Diyan un. Dərin təşəkkürümüzü, minnətdarımızı bildiririk ki, çox yüksək səviyyədə bir oyun keçdi. Həqiqətən əsl yoldaşlıq, əsl dostluq bir oyunu keçdi. Hər birinizi bir daha təbrik edirəm. Burada qalib demək olmaz. Hər iki komandanı təbrik edirik. Hakimimizi də təşəkkür edirəm ki, yaxşı oyun idarə elədi. Qonaqlarımızdan əsas bu
tədbirin təşkilatçısı, təşəbbüskarı bizim Murad qardaşımız iştirak edir. Bir daha öz dərin təşəkkürümü bildirirəm. Həqiqətən də birinci dəfədir belə bir tədbir keçirilir. Yüksək səviyyədə də keçdi. İnşallah davamlı olar. Nefsalada bizi səbirsizliklə gözləyin. İnşallah gələcək. Orada da bir yoldaşlıq görüşü keçirilərək. İlk öncə hakim, bu hakimimizin də iki dənə adı var, bilmirəm hansını deyim. Qaradır, Pərviz qardaşımızı dəvət edək, onu bir fəxri fərmanla tərtib edək. Ona komanda. Murad qardaş, başda birinci sən gəl. Bir-bir gəlin. Sıvıldız. Bir gün geleceğim ya. Sıvıldız sana. Sol kaptı. Kardeşim kalır. Fekange. Orxa. Növbəti boyunca. Mənar. O yazılı sağ olsun. Şəhərinə görə heç kim təklif olmur. Elmar da qalıb. Gəl bura. Elmar anı. Ha, qaçdı.